Hər vaxtınız xeyir. Bugün sizlərlə birlikdə belə bir sualın izahına baxacağıq. Necə də sualımız? Deyir ki, onluq say sistemində verilmiş 8 üstü 6 ədədi 8-lik say sistemində 8-lik say sistemində necə ifadə olunur? Sadəcə belə verir. Deməli, biz deyirik. Onluq say sistemində verilmiş 8 üstü 6 ədədini biz çevirək. Gəlin, baxın, 8 üstü 6. Birinci mütləq biz bunu 2 üstü qüvvə şəklində göstərməliyik. 8-i 2 üstü qüvvə şəklində göstərəndə eləyir 2 üstü 3. 6 da qalır burada, düzdür. O da bərabər neçə? 2 üstü 18. Yəni, bizə verilmiş 8 üstü 6-nı sadəcə formasını dəyişdik. Çünki biz yaddan çıxarmayız. Say sistemində 2 üstü qüvvə şəklində göstərməliyik ifadələri. İndi 8 üstü 6-nı 8-i 2 üstü 3 kimi göstərdi. Çünki 2 üstü 3 6 eləyir. Bu 6 da qalıb kənarda. Bu da elədir. 2 üstü 18. İndi 2 üstü 18 ədədi hansı say sistemindədir? Deyir, onluq say sistemindədir. Öz deyir ki, 8 üstü 6 onluqdadır. Bunu çevir 8-liyə. Biz bunu çevirmək üçün nə etməliyik uşaqlar? Deməli, bunu çevirmək üçün biz birinci bunu 2-lik say sisteminə çevirməliyik, sonra 8-lik say sisteminə çevirək. 218 nə deməkdir? Mən bunu demişdim. Yəni 18 dənə 0 deməkdir, düzdür? Bir dənə də 1 deməkdir. Yəni üstü qədər 0 idi. Ona görə 18 dənə 0 yazırsınız. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18 dənə 0, bir dənə də 1. Sonra, artıq bu hansı say sistemində oldu? Baxın, 218 onluq say sistemində idi. Bu isə oldu 2-lik say sistemində. İndi bunu çevirməliyəm hansına? Deyir, 8-liyə çevir. Yəni, belə deyir, onluq say sistemə verilmiş 8 üstü 6 ədədini 8-lik say sistemə çevirim. Mən bunu mütləq çevirmək üçün 2-liyə çevirməliyim, sonra 8-liyə çevirəcəm. İndi 8-liyə çevirəndə say sistemi necə deyirdim? 2-likdən 8-liyə necə keçirdim? Deyirdim, onun üçün 8 nə deməkdir? 2 üstü 3 deməkdir. Deməli, neçə ayıram? 3-3 ayıram, düzdür. Gəlin, 3-3 ayıram, sağdan sola. 3-3 ayırdım, baxın, 3-3 ayırdım. Burada da 3-3, burada da 3-3, burada da 3-3. Demək, burada da 3-3 ayırdım. Burada da 3-3 ayıranda deyirdim ki, sola istədiyimiz qədər 0 ata bilirik. Danosuz da düzdür. Yəni, soldakı 0-ın əhəmiyyəti yoxdur. Sonra nə edim? Üstünə 0, 1, 2 qaydasından gedirdim. 0, 1, 2, 0. Burada da 0, 1, 2, 0, 1, 2, 0, 1, 2. 0, 1, 2 bu formada gətirdim. Sadəcə, bunların əhəmiyyəti yoxdur. Çünki burada hamısı 0 rahat onsuzda. Buna görə buraya yazıram. 0, 1, 2. İndi burada 0, 0, 1 bu ikilikdədir. Düzdür. Bunu 8-liyə çevirən neyəcəm? Üstünə 0, 1, 2, 3 qaydasına yazıram. Bu nə deməkdir? 1 vurulsun. 2 üstü 0. Üzərinə gəlinsin. 0 vurulsun. 2 üstü 1, üzərinə gəlinsin, 0 vurulsun, 2 üstü 2. Bunların cavabı yenə 0 eləyir, çünki 0-a vuranda onsuz da istənilən də 0 eləyir. 2 üstü 0. Nə deməkdir 2 üstü 0-ın cavabı? Demək, 1 deməkdir, düzdür. Sadəcə bu hissədə cavab eləyir 1. Baxın, bu hissədə elədi 1. Bunların cavabı neçə eləyirdi bəs? 0 eləyirdi onsuzda, düzdür. Çünki hər yerdə 0-dır onsuzda. Yəni, 1 yanında, deməli, 2 dənə 0, 6 dənə 0 olacaq. Baxın, cavab elə bu formada olacaq. 1 yanında 3, 4, 5, 6 dənə 0 olacaq. Artıq bu oldu 8-lik say sistemində. Deməli, məsələ nə idi? Məsələ verilmişdi ki, bizə onluq say sistemində verilmiş, baxın, onluq say sistemində verilmiş 8 üstü 6 ədədini 8-lik say sisteminə çevirin. 8-liyə çevir. 8-liyə çevir. Bunun üçün nə edirsiniz? 8 üstü 6, 8 üstü 6, 8-i 2 üstü 3 şəklində göstərdik. Bu da 6-da qaldı yerində. Bu da yerdə 2 üstü 18. Sonra, burada 2 üstü 18. Yəni, bu artıq onluq say sistemindədir. Yəni, bu 8 üstü 6 ilə 2 üstü 18 deməkdir, düzdür. İndi 2 üstü 18-i mən mütləq çevirməliyəm hansı say sistemindən?
ikili say sisteminə. Çünki yəni ikilikdən keçə bilərik 8-liyə də. Belə bir qaydamız var. Yəni sıfır qaydalarımız necə idi? Deyirdim ki, onluq say sistemindən ikiliyə keçə bilərəm, 8-liyə keçə bilərəm, 16-lığa keçə bilərəm. Sonra ikilikdən onluğa keçə bilərəm, 8-likdən onluğa keçə bilərəm, 16-lıqdan da onluğa keçə bilərəm. Bir də nə edirdik? İkilik say sistemindən 8-liyə də keçə bilirdim, ikilikdən 16-lığa da keçə bilirdim. Həmçinin 8-likdən də 2-yə keçə bilirdim, 16-lıqdan da 2-yə keçə bilirdim. Bunların qaydasının hər birini demişəm. İndi bu artıq 218 onluqdadır. Bunu 2-liyə çevirən nə deyirdim? Bir dənə 1, üstü qədər də 0. Yəni 18 dənə 0. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18 dənə 0 yazırım. Bu artıq, baxın, oldu 2-li say sistemində. Bayaq onluqda idi, çevirdik oldu 2-li say sisteminə. Sonra 8-liyə keçəndə demişdim ki, hər hansı, məsələn 16-lığa keçəndə 16, 2 üstü 4 olduğu üçün 4-4 ayıracaqdım. 4-4 ayıracaqdım bu formada. Amma indi mən 4-4 ayırmıram. Niyə? Çünki məndən içə hansı say sistemidir? 8-li say sisteminə deyir çevir. 8, 2 üstü 3 olduğuna görə 3-3 ayırıram. 3-3 ayıranda bu formada ayırdım. 3-3 ayırdım. Formatda sola da 0 ata bilirəm. Yəni, bunların onsuz cavabı 0 edir. Çünki 0-da. Düzdür, bu 0, bu 0, bu 0, 0, 0, 0. Qaldığı yerə nə? 0, 0, 1. Bu 2-liyədədir. 3-3 ayırdım da düzdür. Bunu indi çevirəm 8-liyə. Necə çevirirdim? Üstündə 0, 1, 2, 3, tam olsaydı eləyəcəkdim. Amma 2-yə qədər getdi, dayandı. Sonra inirəm, bu formada yazıram. Baxın, 0 vurulsun. 2 üstündə 2... Üzərinə 0 vurulsun, 2 üzərində 1, üzərinə 1 vurulsun, 2 üzərində nə? 0. Bunun da cavabı 0 eləyir, çünki 0 vurma var, bunun da cavabı 0 eləyir. 2 üstə 0, 1 elədiyi üçün elə cavab elədi, burada 1. Bunun da cavabı eləmişdir, 1. Yəni 1, 0, 0 bu formada gedir. Yəni 1, yanında da 6 dənə, 3, 4, 5, 6 dənə 0. Artıq bu 8-lik say sistemindədir.